keçdikcə Azərbaycan Premier Liqasının 2022-2023-cü illər mövsümündə son oyununu keçirib. Ağqaralar 36-cı turda sabahı qəbul edib. Maçın taleyini bir qol həll edib. 9-cu dəqiqədə kapitan Emin Mahmudov baxımlı qolla hesabı açıb 1-0. Murad Musayevin komandası fasilədən sonra hesabı bərabərləşdirməyə yaxın olsalar da, Alexey Kaşuk penaltidən fərqlənə bilməyib. Beləliklə qarşılaşma Neftçinin minimal hesablı qələbəsi ilə nəticələnib. Komandamız mövsümü 68 xalla başa vuraraq 3-cü olub. Azərbaycan Premier Liqasının sonuncu, 36-cı turunda keçirilən Neftçi sabah oyunundan sonra mətbuat konfransı təşkil olunub. Neftçinin Rumıniyalı baş məşqçisi Laurencio Regekamp əvvəlcə oyun haqqında fikirlərini bildirib, daha sonra jurnalistlərin suallarını cavablandırıb. Mən demək olar ki, bütövlükdə bu oyuna köklənmişdim. İndi hal-hazırda bu oyundan sonra başlayacağım kubok oyunu fikirləşməyə. Hal-hazırda çox dərinliyə gedib sabahla oyunlarımızı analiz eləmək istəmirəm. Çox sevindirici haldır ki, bugün biz qələbə qazanan tərəf biz olduq. Və biz irəliyə getməliyik, irəliyə baxmalıyıq və kubokun final oyunu hazırlamalıyıq. Kapalı already qualified to the conference league. You know, can we say that this will not give the motivation for Kapalı? No, no, I don't think so. Elə düşünmürəm. It's a final. Bu final oyunudur. It's a trophy for every team is very important. Her komanda üçün bu titul vacibdir. Final of the cup, nobody is from the start of the game. It's the winner. Kubokun oyunu, final oyunu elədir ki, heç kim oyundan əvvəl qalib olmur. Everybody have 50-50 chances. Hər bir komandan 50-50 şansları olur. And all both team they will fight till the end to win this cup. Hər iki komanda bilirəm ki sona qədər mübarizə aparacaq ki bu kuboku yələnsin. The team will be more prepared and more concentrated in this kind of game. Məncə bu cür oyunlarda hansı komanda daha yaxşı köklənsə, daha yaxşı hazırlansa, this team will have the advantage to win the cup. Bu komandanın üstünlüyü olacaq ki, kuboku əldə eləsin. We also have the luck this year to play in our stadium this game. Bu il bəxtimizdən elə gətirib ki, kubokun final oyunu doğma stadionumuzda keçiriləcək. And we will expect a full stadium. Gözləyirik ki, bütün stadion dolu olacaq. And with the support of the fans, I hope that we're going to go and win the cup. Və fanatlarımızın, azarkeşlərimizin dəstəyi ilə biz oynayıb, qələbə qazanıb və sonda titula yiyələnmək istəyirik. To have all the players for the game in the cup. Ona görə ümid edirəm ki, kubokun final oyunda bütün oyuncularım mənim sərəncamımda ola biləcək. Azərbaycan Premier Liqasında 3-cü pilləni tutan Neftçiyə 1-ci medallar verilib. Azərsun Arenada baş tutan tədbirdə AFFA-nın prezidenti Rövnə Qabdullayev, Peşəkar Futbol Liqasının prezidenti Elxan Səmədov və AFFA-nın baş katibi Sərxan Hacıyev mükafatçılara medalları təqdim edib. 1-ci divizyonda 2022-2023 mövsümünün gümüş mükafatçısı Neftçi 2 medallarına qovuşub. Azərbaycan Premier Liqasının 36-cı turunun Neftçi sabah oyunundan əvvəl Neftçinin əvəzediciləri mükafatlandırılıb. Baksel Arenada təşkil olunan mərasimdə medalları Peşəkar Futbol Liqasının prezidenti Elxan Səmədov, Neftçi Futbol Klubunun prezidenti Kamran Quliyev və klubun müşahidə şurasının üzvü Səməd Qurbanov təqdim edib. Neftçinin 14 yaşadək futbolçulardan ibarət kollektivi AFA U14 liqasında yarım finalın cavab oyununa çıxıb. İlk maçda səfərdə sabaha 0-2 hesabı ilə məğlub olan Ağqaralar cavab oyununda da uduzub 1-4. İki oyunun nəticəsinə əsasən sabah finalı adlayıb. Neftçi isə 1-ci medal uğrunda Turan Tovuzla üz-üzə gələcək.